Rusiya prezidenti Vladimir Putin təkrar seçildikdən sonra Şoygunu istifaya göndərməsi əslində gözlənilən idi. Bu ilk növbədə Rusiya tərəfinin Ukrayna cəbhəsində əməliyyatların planlaşdırdığı kimi bir neçə gün ərzində deyil, artıq üçüncü ildir ki, davam etməsi ilə bağlıdır. Başqa bir tərəfdən isə Rusiya Müdafiə Nazirinin müavini, kadrlar idarəsinin rəisi və digər yüksək rütbəli zabit və generalların cinayət işinə cəlb olunması, onlar barəsində həbs qəti imkan tədbirinin seçilməsi ondan xəbər verirdi ki, rüşvət, korrupsiya və qanuna zidd digər fəaliyyətlər artıq Şoygunun tam kabinetinin qonşu kabinetinə qədər gedib çıxıb. Vagnerlə bağlı fəaliyyətlərdə də Şoygunun heç bir komanda rəhbər kimi, sərkərdə kimi heç bir xüsusi bacarıq və qabiliyyəti ortaya çıxmadı. Əksinə, Vagnerin məhdud bir kontingentlə fəaliyyəti Rusiyanın nə qədər daxili təhlükəsizliklə bağlı böyük problemlərə malik olduğunu göstərdi. Şoygunun Rusiya ordusunu mobil, sürətli, dinamik hücum əməliyyatları keçirməyə qabil olmayan bir ordu formalaşdırdığı təbii ki, Putini qani etmədi və o da ilk imkanda Şoygunu vəzifədən uzaqlaşdırdı.